Şavinist pravoslav. Şavinizmi bir de Putin çocukları Rusya'da parçalar yok. Ama bu oyuna bizi satarlar. Niye Azerbaycanlı gezip Kulani'nin evine hücum edemezdi? Neyin hatırına? Ne var lan masada olup tutmuş 5-10 tane şabinist sevineceği. Onun için bizim derdimiz yoktu be ya. Ve bir de can verdik. Bize ne verdiler? Değerli izleyiciler, Kanal 13'ün efirinden sizlere salamlıyorum. Efirden ben Şamimi sizinleyim. Konağım ise kocaman publisist Firuz Haşimov'du. Firuz Məllim, hoş gördük sizi. Hoşçakalın olsun baba. Teşekkür ederim Firuz Məllim, çok sağ olun. Firuz Məllim, sizinle xeyli vaxtı görüşmüyük. Həmin vaxtdan beri ölkəmizdə, eyni zamanda dünyada bir sıra hadiseler baş verib. Bu ötən müddətdə hansı ki sizlə görüşməmişik. Bilirsiniz ki, Rusiya prezidenti Vladimir Putin Ukraynada döyüşlərlə müharibə ilə əlaqədar qismən səfərbərlik elan edib. Bizim Rusiyada yaşayan soydaşlarımız da bu qismən səfərbərliklə əlaqədar döyüşə getməlidirlər, hansı ki bu qismən səfərbərliyə uyğundular. Ancaq soydaşlarımız Ukraynada döyüşə getmək istəmirlər. Bu halda necə düşünürsünüz? Biz ziyalı kimi soydaşlarımıza ölkəyə qayıtmağa imkan verilməlidirmi? Bilirsiniz ki, pandemiya başlayandan bəri quru sərhədlərimiz bağlıdır. Bilirsiniz, bizim başımıza bir defa böyle bir oyun açılıp 41. yılda onda iki tiran arasında mübarizə getirdik, iki murdar ideoloji arasında. Azerbaycanlılar o iki ideolojilerine güruğuna çevrildiler. 41. yılda 700 binden artık Azerbaycanlı seferber olundu. Onun ekseriyeti cephelerde helak oldu. Kalanlar da arka cephede de acından, yaradan, üzülenler, ölüp gidenlerin sayı hesabı yok idi. Bizim defalarla demişim, Azerbaycan'ın kolhozcu kadınları servetten düşmüşler. Tarlalarda işlemeyden, Rusya'nı temin etmek için mütlak buranın mahsulü getirdi. Azerbaycan neftçileri sutkada 15 saat, 16 saat işlediler. Gece gündüz sisternalarda taşıyoruz bütün servetimizi, varımızı, yokumuzu. Cephelerde de Azerbaycanlıları iç yerine koymurdular, onu hamı bilirdi. Allah rahmet eylesin Mücevher Bağırov'un müdahalesinden sonra Azerbaycanlı askerlere münasebet değişirdi. Tehkir edildiler, alçaldırdılar, en ağır yerlere atırdılar. 1943. yılda ordunun komisarı Meclis'in emriyle 10 binlerle Azerbaycanlıları keşke mahvil edildiler. Hamsını məhbir edilər. O ev yok idi ki, kara çağıl canası. Əvəzində biz Rusiyadan nə aldıq? Heç nə. Heç bir şey yok. Mənim xalqıma evinin içində çıxa dedilər. Dahilərimə baran dedilər. Minnət koydular ki, yani siz Allah'ınızı söyleyin ki, biz gelmişiz sizin torpaqları tutmuşuq. Allah'ınızı söyleyin ki, biz sizin ziyalılarınızı kırmışıq. Allah'ınızı söyleyin ki, biz bizim ideolojimizi kesilmişiz size. Bu idi de bizim mükafatımız. Ve bir de 70 yıllarda seçilen neydi? Mikroneonlar, panelyolar. Fikir verin, 30 yıldır ben müstakil. Benim başım Avrupa şehirlerine meydan okuyor gözelliği de. Magazinler aşır daşır, belli nüksanlarımız var. Ama gururla adımlayan ordum da var. Devlet strukturları pis yaxşı işleyirler. Bilirsin mi? Rusya'dan Necibi gözleme avamlıktır. Niye? Məni bağışlayın, Azərbaycanın Almaniyanın heç bir haqq hesabı yox idi. Uruşan iki ağrəş, iki şərəfsiz ideoloji idi. Sosializm ilə nasiz, iki tiran, Hitler ilə Stalin. Amma qaldırdılar bu mübarizəni beynəlxalq səviyyə, çünki Azərbaycan da buluşmalıdır, faşizmə qarşı mübarizədir. Üzürsünə bu təkdəbə, Ukraynanın mübarizəsi nədir? Ukraynanın mübarizəsində bunlar nasionalistlər deyirlər, pəs siz kimsiniz? Onun şəhərlərini tarımar edirsiniz. Neçə yüzyıllarında Rusiyanın mərkəzi hakimiyyəti Ukraynaları adam sayırdı. Təhqir eləmirdi. Biz avamı görmürdük ki, Ukrayna ədəbiyyatının başlarına o it oynatırlar. Ukrayna bunun tabi olmaq istəmirdi. Ukrayna öz torpaqlarını işğaldan azad etmək istəyir. Öz torpaqlarını işğaldan azad. O oyun qalmışdı ki, Çar hökuməti Ukraynaların başına gətirməsi. İndi həmin o dövrün bütün necə deyirlər, dırnaq arası mirasını Putin hökuməti
taşıyıp taşımıyoruz bu memlekete. Beni başarışırsınız. Daha başka silaha kalmayıp. Daha cemaat elde vermez teselini. Nakıllarına inanma. Şavinist, pravoslav. Şavinizmini bir deyince Putin. Çörüşler Rusya'da. Başka yalan yok. Ben bu oyuna bizi ses alır. Niye Azerbaycanlı Cezim Kulen'in evine hücum edemezdi? Neyin hatırına? Ne var lan masra dolup tutmuş 5-10 tane şabinist sevinecek. Onun için bizim derdimiz yoktu be ya. Ve bir tane can verdi hiç. Bize ne verdiler? Hakarette ama mi? Ama hükümetimiz de kul sayetleri açmıyor. İnsanlar ülkesine kayda bilmiyor. Mesela bunda bizim hükümetimize de saktır var. Biz haddinden artık bu şabinistinin nazını çeşmeyiz. Hiçbir yerde Rus Azerbaycan'da gördüğü hürmeti görmedi. Buyurun götüreyim Ermenistan'ı. Ermenistan'ı ile Rusya'sı. Onun için devlet yarattı. Başkalarının torpalarını aldı verdi ona. İndi de durup arkasında dağ gibi. Koymur diye çoğunca. Biz onun bir kulak vurmasını verir de o torpalarımızı alır. Ermeni Mustafa'dan bir yerine koyuyor. Ermenistan'da bir yerde bir çelme Rus sözü var. Bir yerde bir Rus mektebi var. Bəs dediniz ki, biz Rusiyanın ağzını çəkirik. Niyə bu qədər Rusiyanın ağzını çəkirik o halda? Ona görə ki, yaxın şəhərdə Ermənistan özünün dediyi kimi Rus imperiyasının forpostudur. Dayaq nöqtəsidir bura. Və o satqınlardan özü ki, həmişə əvvəl isfad edilir, sonra da indi də gələcəkdə isfad edilmək istəyir. Bildinizmi? Firuz müəllim, soydaşlarımızın Ukraynada döyüşməsini istəmirsiniz, ona qarşısınız. Hükümet kuru sərhədləri açmışsa, bəs nəticə necə olacaq bu halda? Biz sərhədləri açmırıq. Bəli, Azərbaycan sərhədləri açmır. Bizim hükümetimiz neyin bahasına olsun çalışmalıdır ki, bizim soydaşları getməsin olur. Onun için min dənə bir soru var. Mənim müzəffər prezidentim bunu çok əla bilir, neynəmək lazımdır. Ona məsləhət verə bilmərəm. Özü əla bilir. Amma bizdə günah çoxdur, nə mənada. Bizdə mənəviyyət məsələsi həddindən artıq. Çok pis, berbat gündedir. Bizde milli heysiyet sıfır seviyesindedir. 144 günlük bu qələbədən bir balaca halk dilçəldi, özüne geldi, inandı gücünə, qüdrətinə. O da yenə deyim sana, o da bizim müzəffər prezidenti xarici siyasetinin uğurla yerini yetirilməsindən yarandı. Başa düşdüm. Ama xalqın özünde elə dəyanət yoxdur. Xalqın özünde dəyanət yoxdur. Döyüşən kim idi? Firuz müəllim, niye yoxdur? Ona görə ki, məni başlayayım. Rus bütün keçmiş İngiliz kulakları dükkana yeri ki orada özünü çok rahat hissedilir. Hala bir tane Rus'un 100 milyonlarla Rus yaşıyor Azerbaycan'da. Hiçbirisi özüne karşı ayrı seçili görmeyip. Hiçbirisi öz üzerinde Azerbaycan'ın içrah nifret dolu baktılarını görmeyip. Yani evvel seçimi yeğir için cazır çevindedir. 260 metreden ödemekle biz özümüze hürmet edemeyiz. Onlar eğer bir gün görseler ki biz hamız, onlardan tamamıyla mənəvi kentden, her kentden üz döndürmüş, onlar külhət edib bizim soydaşlara toxunabilməz. Məni boşa düşürüz, bir dənə külhət edilmək deyilir ki, bunlar məğrur xalqdır. Bəs de bu bunların mindiyi sözü ki, indi da Çinlərində bu yükü atmaq istəyir. Bir dənə misal göstərim sizə. Mən İsrail xalqının, İsrail dövlətinin bütün siyasətini bəyənirəm mərdanı. Onlar her vatandaşının şerefini dünyanın arasında olursa koruyor. Mesela onların en büyük büyük misilsiz ameliyatı onda oldu ki Yahudi halkının oğulları müharibə kursanan kimi Yahudi halkının başına min felaket getirmiş SS'in yüksek rütbelerinin zabitlerini yöntürürler her yerde. Bizim hükümet her vatandaşının şerefini İsrail kimi koyuyor mu? Koruyabilir. Ama nedense bir çeşinir, bir şey imperiyatörün korkusu, kofu kalıp kanımızda. Ben mesela kimle diyeceksin, ben Müzeffer Prezidentime inanırım. Ben görmüş o çiçeklerini düşürüyor. Onun bu son Kazakistan'daki çıkışın kamalında şahsen ben başarıyorum. Sağ olsun. O zaman şu anda meyve bildim ki Çakabı ölçümü darı karşıyor. O zaman şu anda meyve bildim ki o çift Fransa'nın prezidentini oturttuğu yerinde. Ben oturttum. Ben öyle bizim Şah İsmail'i danışıyordum. Allah onun canını sıkıyordum. Ama benim nihayet Allah'a şükür torpağımda bu halkın giriyetine layık kişi var. Ne olsun ben bu iktidarın hakimiyeti olan bandasından nifret ederim. Bu demek değil. Ama ben bu gururu görürüm. Benim prezidentim hemşe haklıdır. Haklıdır. Ama yeniden halkın özünde dayanak yoktur.
Halbuki bizim ne vakte kadar biz öyle bir gözümüzü tam adamaza gideceğiz. Ne vakte kadar biz. Ah ben görürüm ben bu şehirde doğmuşam, büyümüşam. Şehrin hayatını ala bilirim. Yine de diyorum. Azerbaycan'da şey yaşayan Ruslar hiçbir bu Azerbaycanların içrah nifret dolmaklarını... Firuz Melim, biraz önce özünüz deyilsiniz ki bu iktidar bandası. Yani bu halde niye kaldınız bir günahkar görürsünüz? Hayır, ona göre hiçbir şey diyeceğim. Vazife başına koyulan insanların hamsı efseriydi. Annem söyledi, nahalaptı. Çünkü ne kadar cendral hepsi oldu. Hara barbak koyursan, ya hain çırıyor, şator yakar mı sanır? Böyle çocuğun memlekette emel-i salih bir vazife iyisi yoktu. O kötü hakim parça yapın. Bunun fonksiyonellerini efseriyeti hamsını tanıyorum. Hiçbir şey de görmeye gözüm yoktu. Bizden değilim, bu sözünde demagogiye yok. Sadece de dikkat edin, tanışırma. Yaşı yanınızda salın. Heydar Ali, evet teze hakimete gelmiş. Üç gazet, muhalifet, azadılır, mühendi müsavat. Benim de başka hırda gazeti yazdılar. Onun üstünde serin yürüyüşü ilan edilmiştiler. Açıkdan açığa, seherde maksimum bu gazeteler. Dünyada o nifrin yok idi, o hakaret yok idi. Heydar Ali'nin üstüne yaktırmasınlar. Siz demirem mi? Yap da teze teşkil olmuş. Bu yapın sayesinde indi multimilyoner o. Ağrı'na şanlar, hansı birisi bu üç gazetin müherrilerinin ya müfürmesine gitti. Danışmıyorlar, korkudan da danışmıyorlar. Onda da, məqam gözleriyle şöyle, Ulu Önder öz siyasetine, tek başına galip gelecek, bunlar yerinde oturduğu anda sonra, bunlar pırt deyip çıktılar ortamaya başladılar, məddaqlarla özlerine günahlamağa. Ve bu benim hakim partiyamın işçisi. Dəfələrlə demişim. O Bahar Muradoğlu, Ali Əhmədoğlu, onların tayları, bir açtınlar giriyetlerin namusları varsa, celiller çarları hakkında, emlakları hakkında iki kelime söylesinler. Desinler de. Bu kanunu niye kabul edilmirler Milli Meclis'te sizce? Gelir beyanlaması hakkında kanun kabul olunmalı. Her bir memurun geliri istimaiyete belli olmalı. Onun için kanun kabul edilmiş ki bunlar hamısı 50 zaman etine birbirlerine bağlıdır. Milli Meclis'in oturanlara bakın. Milli Meclis Osmanlıları bak, orada birisi var, din dilidir, Vahid Ahmet oldu Cereç. Çeçen sonra çıkış eliyordu, değildi, umumi sözler. Şey, orada oturmuşsan her şeyin var, bir tane parmak göster, birini göster, işte bu zaman çözmelerde günahı. Layık değil bu vazifesine, o yiyip dağıdır çünkü. Umumi sözler önüne vakti kadar. Bu da dertmeni boşa düştünüz. Burada Ganile Paşa'nın onun vatanperverliği için. Necədir Qənilə Paşayevanın vətənpərvərliyi? Yani dırnaq arası vətənpərvərliyi kimi. Yüz dəfə demişəm, ümumi sözlərlə, ümumi ittihamlarla bunlar baş edirlər. Məni başa düşürsünə demək istəyirəm. Mən bir dəfə bunların bir sizə cəsarət görmədim ki, nə qədər nadis adamlar işdən çıxarıldı, nə qədər həbs olundu. Yaxşı, siz niyə? Siz görmürsünüz bunları. Siz bilmirsiniz. Siz bilmirsiniz ki, Zakir Qaraoğlu nə əməllərin gəsidir. Biriniz gözəl, biriniz toylarda bir yerde otururdunuz. Necə gözləyirdiniz üstünə vaxta? Prezidentin yanında 2-3 sadiq adam bu cinayətləri açsın. Amma momentdə siz çıxan ortalığa başlayın məddaqlıq eləməyə. Bax, budur da. Budur, məni başa düşürüz və bizim bəlamız elə bundadır. Nə vaxta kimi başlarını dediniz kimi o cürə geləyəcəklər? Valla, çıxı sevmə. Nə fala baxanam, nə rəmmalam. Bu bizi ölümə aparır. İnanın mənə. Biz möcüzəyiz bizim qalib gəlməyimiz. Möcüzəyiz. Yenə də deyirəm sizə. Baxmayaraq ki, bu iktidarı özünü görürsünüz. Mənim nə günə qoyum. Baxmayaraq buna. Bunlar içərdəki də, bunlar düşməndirlər. Moskvaya da bunların Milli Məclisdə oturması, hakimiyyətdə olması Moskvaya da əl verir. Moskvaya özgə günə əl verir bunlar. Ünvansız dəngidirlər, primitiv mədbaxlıq və salam. Firuz müəllim, elə deputatlardan danışmışkən yəqin mətbuatı izləyirsiniz. Hə. Bu günlərdə deputat Tahir Rzayev belə bir açıqlama verib ki, insanlarımızın, vətəndaşlarımızın əksəriyyəti pis yaşayırsa, niyə şəhərdə bu qədər maşınlar çoxdur, niyə bu qədər gözəl evlər tikilir, saat 5-dən sonra yaş obyektlərində, şadlıq evlərində, İnsanlar niyə bu qədərdir? Yəni, bu cür ritorik suallar veribdir. Sizcə doğrudan mı xalq yaxşı yaşayır? Gülüş məsələn, bir tərəfdən o
Haklısın. Ne manada? O mənim de haklı cevabıyla danışıyor. Mənim yaşım çoxdur. Bəli. Mən çox şey görmüşəm, bilirəm. Azərbaycanın tarixində belə toy məclisləri heç şahanşahlar da təşkil eləməzdi. Belə toy məclisləri, belə cahı-cahılar yox idi. Məni başa düşürsün. İndi Fəxri Ağ gəzdirən dırnaqarası titullu xanımların cahı-cəlalı Xilafət Sarayının hərəmlərindən artıqdır. O əhalinin neçə faizinə aiddir? Çox cüzi hissəsinə. Əksəriyyət kasıb zəli gündə yaşayır. Amma o cüzi hissə bu böyük əhalinin əksəriyyəti mənəvi aləminin hissəsidir. Bunların qazını alan yoxdur. Məni başa düşürüz. Bunların yerində oturan yoxdur. Çünki desin ki, ay haramsa da. Belə, məsələn, bu qədər maşın kolleksiyası saxlayırsan, belə nəhəng saraylar sıçsan, belə toyların sənin haqqın yoxdur axı. Bunu eləmir biz elinə qanunçuluq, nə yüksək hakimiyyətin eşalonunda oturanlar. Eləmirlər bunu. Onlara dərs vermirlər, qulaq vurması vermirlər. Axı sizə kim ixtiyarı verib ki, hələ ölkənin yarı hissiyyəti viranədir. Xarabalıqlar içində sən kim icaz edir ki, cahı cilalı neçə ilmirlik xərç çəkirsən, elə özün kimi həşərat harımları çəkirsə, yiyib içirsiniz. Hökumətin özü eləmir bunu. O deputatın dediyidir, o mənədə mən yozmuram onu. Ki, əhali yaşına cəhənnəm əzabı içindədir. Bir mənəvi, bir var maddi, bir də var mənəvi. Necə yəni? Əskər ailəsi üzr istəyirəm. Azmat təqavüdə möhtac qalır. Uşaqını oxutdura bilmir. Haramzadanın birisi isə restoranlar bağlayır, cahı cəval vurur. Maşınlarını çayır. Elə məsələ o da, sosial münasibətlər sistemi o qədər dərinləşib ki... Bəli. Varlılar çox varlanıb, kasıblar da həddindən artıq kasıblaşır. Bu parçayışa gətirib çıxardır, geri tezi var. Ölkəni gətirilir və təhlükədir. Gəlin, yenə deyəcəksiniz ki, firmi saçmaq dediyinizdir. Gəlin götürək, Elmir Axundov haqqında 4 il ərzində o qəzet qaldı ki, onun əməllərini açıb biyabr eləməsin. Hə? O sayt qaldı ki, onun özünün oğlunun əməllərindən danışması. Onun evinin evlərinin siyahisini mən deməmişim. Yeni müsabət qəzeti ki, ağır oturub Osman Gəl qəzet vermişdi. Heç nə eləmədilər. Hətta səbəbliyidən də vəzifəsini qoydu qarşıya. Heç nə eləmədilər. Rus kəşfiyyatı Azərbaycanda öz sadiq nökərlərini yaraqsız. Ramiz Mehdiyevin dəstəsində olanlar sədaqətlə qorunur. Bunları söz deyən yox. Cəmal avamdır bu. Cəmal çox sözə başlıyor ki, bu dırnaq arası xanımın nazıyla nə qədər oynayırlar heç şey. Cəmal avamdır, Cəmal məhəl görmür ki, Xəzərin babı son misal. Aləm dəydi bir-birinə. Bu zoruna cəmatı qalxdı, şahib olan bizi dənizdə mərhum eləyirlər. Sahillərimiz əzmə gedir. Hani gəldilər iki dənə qudurğanın hasarını dağıtdılar, qoydular alt, çıxıb getirlər. Gedin baxın görün. Heç nə olur. Məni boşa düşün. Yenə deyin vəziyyətdir. İnansızlığı yaranır hökumətə, iqtidarın özünə qarşı, prezidentin özünə qarşı inansızlığı yaranır. Ona haray həkir edir. Gözümüzdə şübhə söylüyor. Axı, belə bir şey Afrika ölkəsində də yoxdur ki, kasır tutub dənizdən mərhum edəsən ki, Allahın dənizini bağlayıblar Bakı cəmatının üzünə. Bəli. Bu dəhşətdir. Sonra keçdi ona görə mən sabaha mənim ümidim. Kasıb istirahat etməyə yetər. Mən bilmirəm hansı xarabaya gedim. Mən Bakılı babasıyım, mən bilmirəm. Amma deməli, mən haradasa maşını tapmalıyam, haradasa getməliyəm. Axı, bu nonsensdir, bu absurddur. Özə az var, bütün bunları hamı cəmat yaxşı bilir. O Ayda Əhməd özünün başına ümumi sözlər ittiham verir Kəndilə Paşayeva. Siz bilmirsiniz ki, dənizin qırağında o nəhəng villaların sahibləri kimlərdir. Siz onlarla hər gün görüşürsünüz, iyi biçirsiniz, məclislərdə bir yerdəsiniz. Mənim başım sübə budur. Mənim dövlətimin təhlükəsi bunlardadır. Və mən bir insan kimi, bir önüm başa vuran qoca adam kimi, mən o vətənim üçün yanıram, o üçün əllə peyğəmbər işarələrini bayraq üçün. Yanıram ki, onun kölgəsində, haramda da tüfeyli sürüsü yaşamaz. O düzdür, o neçə milyonluq dəyəri olan toy məclisləri. Nə vaxtına da biz dözəcəyəcək ki. Mən yenə deyirəm. O, umumi insanların, vətəndaşlarımızın əksəriyyətinin yaxşı yaşadığını deyəm, faiz nisbəti elə deyil əslində. Bəli, mən bunun üçün deyirəm, bu düzəlməyəcək. Radikal tədbirlər lazım. Məsələn, prezidentimizin Qazaxıstandır ki, son çıxışı. Üzü istəyəmsən də, həm bizə də xəbərdarlıq edir ki, bu adam ölümə gedir. Bəli, orada vacib məqamlar, əhəmiyyətli xəbərdarlıqlar var idi.
Ama bu adam açıdan açıdan muharebeye vardı diye. Evet. Ermenistan'ın arkasında bütün Duran kuvvetlerine karşı. Orada Rusya da vardı, Fransa da vardı, bütün Selim dünyası da vardı. Biz avam değiliz ki. Avam ummaddahları biz avam değiliz. Biz başa düşürüz ki bu Müzaffer Prezident neye gelir? Bir tane söz var ya Rus demiş, babank. Beni başa düşürüz. Onun bu dekler kömeğe ihtiyacı var. Bizden manada kömeğe ihtiyacı var. Halk kütlesin. Halk kütlesin kömeğe. Yani bir canelik, vakitlik, azınlaşmış bir tabaka var zümre. Hiç ne layık, hiç ne lazım olan bir vekiler. Onlar bir sınıf kimi rahat olunmalıdır. Açıksan da ölçü elden gidecek. Fiyuz Məlim, İranda son baş veren hadiselere de münasibetiniz maraqlıdır. Yəqin izleyirsiniz, sentyabrın 16-sından İranda çok ciddi itiraz dalgası başlayıb. Burada bizim soydaşlarımız da öz itirazlarını ifade edirlər. Azadlıq, ədalət, milli hökumət deyə şüarlar səsləndirirlər. İnsanlarımız öz hüquqlarını qoruya bilmir İranda bilirsiniz. İranda yaşayan soydaşlarımızın bu azadlıq şüarlarına, azadlıq istəklərinə daha doğrusu biz necə dəstək olmalıyıq? Biz onu desək, bizim əlimizə mətbuat mənim. Ben vaktiyle bir tane şey itiraf edeceğim ki vaktiyle müeyyen sebepler yüzünden, o subjektif sebeplerdi. Müeyyen sebeplerdi, ben İran'ı cani dilden müdafiye etmişim. Hem o sonu müdafiye etmişim Amerika imperializmine karşı olan mübarize meselelerdi. Ama özür dilerim, ben niye sandım onlarda? Çok çok gördüğüm ki bunlarda İslamiyet'in nişanesi yoktu. Ali yolu, boş boşuna küçelerde sine vurmak değil. Ali yolu mən baxışları istedim, cemaatı tökülürler, baxın bu ilkin orta əsrlərin mərasimləri, tökülürler, tökülürler, Ali yolu deyil. Ali yolu din, iman onda, vətən, soydaşlarının, din qardaşlarının mənafiyyə onda mübarizə aparmaq deməkdir. Mən İranı nəyinə hörmət edeyim ki, mənim müqəddəs məkanlarım murdarlanır, məsidlərim dağıdılır, həyatsızca sən gəlirsən, Uşada, Cövahar Ağa Məscidəsini yazırsa, İran abidə sözünü yazırsa, utanmadan, utanmadan. Ondan sonra ermənini bağırmamasın, öpürsən, ay amma amalı aramıza da. Mən sən nəyə hörmət eləməliyəm ondan sonra? İran dövlətini yaradan Türk balaları olub. Axı, üz istəyirəm sizdən. Zaddan sonra, Sasanilərin suqutundan sonra İranın təxti tacında bir fars olub. Hansı mənə Fars Şaminisi subit eləyə bilər? Səltənət sürən xanadanların içərisində bir dənə Fars yoxdur. Hamısı Türk balalarıdır. Səfəvlər, Əşarlar, Azınca Qacarlar, bəli. Hamısı. 25-ci ildə, üzr istəyirəm sən, bir dənə Rus alayının mehtəri gəldi şah oldu. Çox miskin bir finanla. Oğlunla sülalə bitti, oğlunla ne? Ata şah oldu, oğlunla da kitab bağlandı. Tarixdə bu da şey olmuşdur. Önünə qədər miskin, miskin tabi tarixi var bu farslarla. Məni başa düşürəcəksiniz. İndi tarix məhvərilə dönüb ki, bu qədər gəlirlər. Oğlu hakim, ilk hakim dövlət. Bir dənə dəhşətli iş var ki, bizim Azərbaycanlıların 40 milyon yaxın Azərbaycanlı. Niyə qalxır sözünü deyirəm, mənə məhtəb olmuşum. Deyirlər, ama istedikleri kimi təşkilatlana bilmirlər, Fiyuz Məlim. Birlik yoxdur. Birlik yoxdur. Çünkü ben burada olan bəzilərini danışdım. Gördüm ki, hamısı 6-5 qurublar. Bunlar da elə bir sürü ki, zat yoxdur. Milli şuur deyilən anlayış yoxdur. Bilirsiniz mi? Onu deyirdi. Ama ben yine deyirim şey, İslamiyyətin birinci düşməni farslar. Onların İslam dininə vurduğu ziyanı. 20-ci, 30-cu illərdə Azərbaycanda fəaliyyət göstərən Allahsızlar İttifaqı, Şiəliyə, eşidirsin mi? Bəli. Allahsızlar İttifaqı, Şiəliyə bu qədər zərbə olmuş ki, nə qədər ki İranın əmmaməli lotuları. Ola bütün bu xalqın belini qırdılar Azərbaycanda. Azərbaycanda İranı sevənlərə. Həbindən artıq çoxdur, bəli. Çox hamıq deyildi. Əksəriyyəti Şiəliyə ilə fəxr edildi. Əksəriyyəti fəxr edildi mən. Biz hamımız başımız bir mühürə deyil. Sünni Şiə məsələsi yavaş yavaş aradan götürülürdü burada. Her şey qaydasında idi, insafa dedi. Ne olsun Qafqaz müsəlmanlar idarəsi iki köpəli iş apara bilmirdi. Amma xalqın daxilən Təbriz yerində cəmaatının gözləri yaşarırdı. Düz deyə bilərmi? Bəli.
Her şey bize adet olmadı. Birdenbire bu, ulan bu şavinist söylüyor. Birdenbire Motala diye. Birdenbire sen körpe uşakları öldürenleri, mukaddeslerin mezarlarını alt üst edeyen, faşisten beşveter mahlukları bağrına basırsan, onlara köle edersen, derman verirsen, her gün yardım verirsen. Hani bunda ne var? Benim oradan Türkçe geçim bağlamak istersen, bunu benim torbağımda. Ha, üzül çiremsin de. Fars aramızda da. Üstelik hani, sərhədinə də qoşun yığır, təlim keçir daima, Azərbaycana qarşı təzik göstərir. O torpaqlar Farsın olub. Nə vaxt orada Farsın hakimiyyəti olub? Ay haramızdadır, əmmaməli haramızdadırlar. Nə vaxt? Hansı əsrdə, hansı dövrdə bütün o torpaqlar, hamı milli şanslı xalqlar oranın avtoxton əhalisi olub. Kimlər olub? Sizin hep izin sorunuz olmayıb orada. Senin ağzına mənim müstəqil dövlətmə resept verirsin ki, oradan olan oldu olmaz. Erməni sənin ki, bu qədər əzizli günahıdır, yaxşı. Kedis Vahanın yanında iki üçünlə qəsəbə düzələt, ermənilər ki, muxtar vilayəti zəti oldu. Bu etirazların bir nəticə verəcəyini düşünürsünüz mü? Fiyoz mənim, bir anda bir rejim dəyişikliyi, bir parçalanma ola bilər mi? Eləyəcək, çünki xalq əvvəl çaldı, xalq qalxı gözünü açıb, görür kim kimə qulluq eləyir. Cənubi Azərbaycan 40 milyon yaxın Azərbaycanlısı o qədər avam deyil. Onların içində heç olmaz müəyyən sağlam qüvvələr var, geçir, olacaq da. Qələbə Azərbaycanlı millətindir. Qələbə Türkündür. Qələbə Türkündür əvvəl-axır. Başa neçə dəfələrlə tənəzzül dövr olub. Bu etnosun tənəzzül dövr çox olub. Onun ən çox tənəzzül nədir? Şərqi zəvv demirəm Azərbaycandan ən çox zərbə vurur. Amma xalq elədir ki, Əhməd Cavad parıldadı, Hüseyin Cavid parıldadı. Vaxtilə məhz bu ideyalar uğrunda qurban gedənlərin bayraqları qalxdı. İranda belə olacaq. İranda əvvəl axır vaxtilə Fars Türk töküntüsünün üstündə Allah-u Əkbər deyə bölümə gedənlər kimlərdir? Türk cəngavərləri. Əslində cavadır, Türk uluslarının oğulları dizləmirəmdir. Bəli. Dizləmirəmdir, ay sağ ol. İndi yenə deyir olacaq, bu xəyallar deyir, xülya deyir, tarixi gelişidir. Mənsiz, sizsiz bu tarix öz özünü verir və verəcəkdir. Həm bütün varlığımla inanmam ki, qələbə bizim olacaq. İnşallah. İnşallah. Çox sağ olun, Firuz müəllim, təşəkkür edirəm.